Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Müğənni Vəfa Şərifova Instagram hesabında qalmaqallı açıklamalar verip, belə ki o həyat yoldaşı Famil Bəydən ayrıldığını bildirib. Həmin görüntüləri sizlərə təqdim edirik. Əziz izləyənlərim, sevənlərim, hər vaxtınız xeyir olsun. Storyimdə yəqin ki gördünüz bundan önceki paylaşımında. Mən məcbur qalaraq uşaqlarımın sənədlərini paylaşdım. Çünki bilirsiniz ki, mən illərdir bir ədəbsiz, əxlaqsız, mənliksiz bir insanla mübarizə aparıram. Ona görə də paylaşdığım sübut olsun. Bəlkə səslərini kəsələr, mənim uşaqlarımla, mənim evladlarımla əl çəkilər. Çünki onlar körpədirlər, onların heç bir günahı yoxdur. Ola bilərdi, bəlkə onların sənəti də olmazdı. Elə olsa belə kiminsə mənə nəsə deməyə haqqı yoxdur. Mən heç kimin uşağının, ümumiyyətlə heç kimin uşağının atasını tanımağa çalışmamışam. Heç kimin uşağının sənətindən maraqlanmamışam. Mənim evladımın sənəti olmasaydı, siz məni biabır eləməlisiniz, siz mənə nəsə deməyə haqqınız var. Mən çıxıram səhnədə oxuyuram, mənim sənətimə qarşı istədiyiniz söz deyin. Amma mənim uşağımı müğənniləri yığmışsınız, soruşmusunuz. Niyə? Müğənnilər niyə tanımalıdır mənim uşağımın atası? Mən sizin hansınızın ərini tanıyıram ki, siz mənim ərimi tanımalısınız. Əslində də çox gözəl tanıyırsınız. Əslində elə sizin mənlə davavız da o davadır. Amma sizə çox gözəl bir xəbərim var. Çox gözəl bir xəbərim var. Onu sizlə baş-başa buraxdım. Mən artıq bir ildir ki, o insanın həyatında yoxam. Əl çəkin məndən də, mənim evladlarımdan da əl çəkin, uzaq durun. O Famil, o da siz. Bəli, sənətdə də bir şeyi nəzərinizə çatdırım ki, Famil bəyin əsl adı Veysdir və elə bu söz-söhbətlərə görə, bu ədəbsiz, əxlaqsız qadınları məni onların ayağına verdiyinə görə mən bir ildə o insandan ayrılmışam. İnsan olarak çok böyük hörmətim var. Uşaqlarımın atasıdır. Hər zaman hörmətini qoruyacağam, saxlayacağam, amma həyatımda yoxdur. Əl çəkin məndən. Davalarınızı artıq bəsdir. Gedin başqa bir kimsə çıxarsa onun həyatını artıq onunla eləyərsiniz. Mən yoxam onun.